Günümüzün xəbərinə çevrilən qəzaların bizi harda yaxalayacağı məlum deyil. Çox təəssüflər olsun ki, piyada keçidindən keçən ana və onun azyaşlı oğlu da başlarına gələcək fəlakətdən xəbərsiz idilər. Ancaq yüksək sürət yenə dediyini dedi, onlardan birini canından, digərini sağlamlığından etdi. Daha bir qəzaya sərxoş sərnişinlər səbəb olub. Bu dəfə yaralananlar var. Baş verənlərin təfərrüatlarını gətiririk ekranlara, birgə izləyək. Abşeron rayonunda dəhşətli yol qəzası baş verib. Hadisə Novxanı qəsəbəsində qeyd alınıb. Mercedes markalı avtomobil yolu keçmək istəyən ana ilə 4 yaşlı övladı vurub. Piyada keçidini keçən qadın avtomobilin gəldiyini görəndə uşağı kənara tullayıb. Ana aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Xəsarət alan övladı 4 yaşlı Salman Cavadov isə 1 saylıq klinik tibbi mərkəzə çatdırılıb. Həkimlər ona tibbi yardım göstəriblər, az yaşlı reanimasiya şöbəsinə yerləşdirilib. Qəzanı törədən sürücü saxlanılıb. Avtomobil isə cərimə meydançasına aparılıb. Qəzaya yüksək sürətin səbəb olduğu bildirilir. Yasamal rayonunda da yol nəqliyyat hadisəsi olub. 25 yaşlı Elnur Həsənli Mercedes markalı avtomobillə hərəkətdə olarkən sərxoş sərnişinlər ona idarə etmədə maneçilik törədiblər. İdarə etməni itirən sürücü yol kənarında dayanan motosikleti və onu təmir edən 2 nəfər vuraraq bir neçə metr sürüyüb. Hər iki nəqliyyat vasitəsi digər Mercedes markalı avtomobilə dəyərək dayanıb. Qəza zamanı xəsarət alan şəxslər xəstəxanaya çatdırılıblar. Hadisə yerində polis əməkdaşları olublar, müayinələr aparılıb. Mercedesin sürücüsü və sərnişinləri polis bölməsinə aparılıblar. Faktlarla bağlı araşdırma aparılır.